Biz bugün müstakil ülke kimi büyük uğurlara imza attık. İstenilen sahada Azerbaycan halkı görür ki müstakilliğin üstünlükleri neden ibarettir. Bugün Azerbaycan layıkatlı ülkedir. Özünü beynəlxalq müstəvidə layiqətlə aparır. Azərbaycan azad ölkədir. Vətəndaşlarımız azadlıq şəraitində yaşayır. Azərbaycan iqtisadi sahədə inkişaf edən ölkədir. Güclü orduya sahib olan ölkədir. Bütün bunları biz müstəqillik dövründə əldə eləmişik. Və bugün Azərbaycan nadir ölkələrdəndir ki, tam müstəqil siyasət aparır. Həm xarici, həm daxili. Və bu siyasət Azərbaycan xalqı tərəfindən dəstəklənir. Və bu dəstəyi mən hər zaman, hər gün hiss edirəm. Və bu dəstək mənə əlavə güc verir. Və bu dəstək arxalanaraq Azərbaycanı biz inamla irəliyə aparırıq. Və bugün bizim uşaqlarımız, gənclərimiz gələcəkdə ölkəmizi bax bu yolla, müstəqillik yoluyla aparmalıdırlar ki, bundan sonra heç vaxt Azərbaycan xalqı heç kimdən asılı olmasın. Bundan sonra heç vaxt biz heç kimin təsiri altına düşməyək. Və burada dediyim kimi, bilik, savad, vətənpərvərlik, milli ruh, ləyaqət xüsusi rol oynayır.